Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Sosial Xidmətlər Agentliyinin Ahıl Şəxslər üçün Sosial Xidmət Müəssisəsində gimnastika hamı üçün tədbiri keçirilib. Gənclər və İdman Nazirliyinin İdman hamı üçün layihəsi çərçivəsində Nazirlik, Azərbaycan Gimnastika Federasiyası və Sosial Xidmətlər Agentliyinin birgə təşkil etdiyi tədbirdə gimnastika hamı üçün növü üzrə Azərbaycanın Qızıl Yaş komandasının çıxış proqramı təqdim olunub. Müəssisə sakinləri üçün masterclass və gimnastika müəttəfi xəstənin müşaədəti ilə isinmə, gimnastika, rəqs hərəkətlərindən ibarət ümumi məşqlər keçirilib. Təqdim edənləri siz öz komandanıza cəlb edərsiz və onları 15, 3 nümunəlik inkiqomisi. Əgər elə məni istəyirəm ki, bizim gimnastika hamı üçün məşqlərimiz müntəzəm olaraq davam edəcək. Və fürsət düşmüşkən demək istəyirəm ki, bizim Qızılyaş idman ə, komandamız 2 oktyabrdan 7 oktyabra qədər Portuqaliyanın Funchal şəhərində Azərbaycanlı layiqincə təmsil ediblər, Alov komandası. Və burdan ə, Gənclər və İdman Nazirliyinə və Azərbaycan Gimnastika Federasiyasına dərin təşəkkürlərimi bildirirəm.